Ümidlə açdığımız səhər ən gözəl səhərdir, əziz dostlar. Odur ki, daxilinizdəki ümid işığı hər zaman olsun və bu gözəl arzularla da bugün İdman Səhərin efirindən hər birinizi salamlayırıq. Gözəl səhər, gözəl gün arzu edirik. Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Həmkarım elə başladı ki, belə bir gündə düşünürəm ki, elə hər kəs yuxudan erkən oyanıb, həm bizi izləyirlər, həm bir qədər idman edirlər. Ümumiyyətlə, alimlər belə qənaətə gəliblər ki, insan öz enerjisindən nə qədər çox sərf etsə, bir o qədər gümrah olar və enerjisi bir o qədər çox olsa. Əgər enerjidən istifadə etməsə, əksinə bu enerji insan içində qalır və bu da insanın əhvalına mənfi təsir göstərir. Odur ki, səhər-səhər ilə dostlarımıza da enerjilərindən müsbət istiqamətdə istifadə etməyi arzu edək. Düşünürəm ki, elə günü də necə planlayıblarsa, necə düşünürlərsə, o cür xoş geçsin. Ən əsası isə günü gözəl xəbərlər almaqla başlayaq, əziz dostlar. Bugün bizim də maraqlı xəbərlərimiz var, gözəl xəbərlərimiz var. Düşünürəm ki, bu xəbərləri eşitmək idman sevərlər üçün də xoş olacaq. Nurla, maraqlı bir efir əslində vəd edə bilərik dostlarımıza və əslində kameralarımız bizi çəkir. Bəlkə də sağı, solu studiyamızın digər hissələrini dostlarımız görsəydi, nə qədər maraqlı bir efirə hazırlaşdığımızın şahidi olacaqdılar. Əslində, yaxşı xəbərlər var dedin, amma Milan azarkeşlərini məyus edəcək bir xəbər var. Yəqin ki, əksəriyyəti dünənki qarşılaşmanı izləyib, izləməyənlər indi xəbərdar olacaq insanlar üçün qeyd edək ki, dünən Milan İtaliya seriyasının hesabat turunun oyununda Lazio-ya 0-4 hesabı ilə uduzdu. Əslində, məğlubiyyət var, məğlubiyyət, Nurlan. Deyərdim ki, bu məğlubiyyət Milana heç yaraşmadı. Yəni, bu nəticəni mən açığı gözləmirdim. Yəni, 4-0-lıq nəticəni gözləmirdim. Bəli, nəzərə alsaq ki, İtaliya Super Kubok uğrunda görüşdə Interdə onlar 0-3 hesabı ilə uduzmuşlar. Təbii ki, artıq azarkeşlərinin də qarşısında haradasa bir bəraət qazanmaq istəyirlər. Düzdür, oyun azarkeşləri qarşısında olmadı. Səfərdə paytaxtlar olmadı, keçirilirdi. Hər halda 0-4 hesabı ilə uduzması, bundan əvvəl də 3 cavabsız top buraxması onu göstərir ki, Milanda hazırda vəziyyət heç də yaxşı deyil. Əslində, oyunun ilk dəqiqələrindən, deyərdim, artıq Lazio gücünü göstərdi və 4-cü dəqiqədən hesab açıldı. Bu da düşünürəm ki, Milanın oyununa o mənfi gedişini, öz mənfi təsirini göstərdi. Prinsipiallıq baxımından da düşünürəm, dünənki oyun önəmli idi. Çünki xalların sayına və turnir cədvəlində yerlərinə də birbaşa təsir göstərirdi və elə xalların sayına da nəzər salsaq, artıq Lazio xallarının sayını 37-yə çatdırdı artıq bu oyundan sonra və turnir cədvəli 3-cü pillədə qərarlaşdı. Milanın isə 38 xalı var, yalnız bir xalla Lazio-dan irəlidədir və turnir cədvəlində 2-ci pillədə qərarlaşıb. Görək, növbəti oyunlarda hansı nəticələr qeydə alınacaq və bu İtaliya A seriyasında o turnir cədvəlinə öz təsirini necə göstərəcək? Dünən Avropada əsil futbol gecəsi idi. Keçək biraz da Almanya Bundesligasına, çünki maraqlı görüşlərlə yadda qaldı və Almanya futbolunu sevən azarkeşlər də bu oyunları düşünürəm ki, həyəcanla izlə və yenə nəticələrə yüksək nəticələr qeydə alındı. 6-1 hesabı ilə başa çatan bir oyun daha çox müzakirə olundu. Bu, Leipzig-lə Almanya Bundesligasının 17-ci turu çərçivəsində keçirilən Şalke arasında keçirilən oyun idi və qeyd edək ki, artıq Leipzig 6-1-lik qələbə ilə turnir cədvəlində 2-ci pillədə qərarlaşdı. Bu da düşünürəm ki, uğurlu bir gedişatdır və Şalke-nin xalının sayına nəzər salsaq, 9 xalı var və turnir cədvəlində sonuncu 18-ci yerdə qərarlaşıb. Həmkarımın da qeyd etdiyi kimi, sanki Almanya Bundesligasının klubları bu dünya çempionatına görə verilən fasilə zamanı çox darıxıblar. Futbol üçün və oyunlar məhsullar keçir. Ardıcıl ikinci turdur ki, qolların sayı kifayət qədər çoxdur. Dünən gözlənilməz bir nəticə, eyni zamanda hamının gözlədiyi kimi məhsullar keçməyən bir oyun oldu ki, Münhendə Bavariya Kölnü qəbul edirdi və bu görüşün əvvəlində artıq Bavariya hesabda geri düşdü və yalnız sonuncu dəqiqədə Kimmichin gözəl qolu ilə onlar bir-bir hesablı çeçəyə nail ola bilirlər. Təbii ki, ardıcıl iki oyunda əvvəl Leipziglə, sonra Kölnlə eyni nəticə, yenə xalatqisi Bavariyada işlərin yaxşı getmədiyini göstərir, amma bu Bundesligada rəqabətin
artması deməkdir və çox maraqlı bir mübarizə gedir. Əziz dostlar, Polşada isə işlər deyərdim çox yaxşı gedir, çünki Polşa millisi artıq öz baş məhçisini də müəyyən etdi. Bu Santuşdur, Portuqaliya millisini çalışdıran Santuş qeyd edək ki, dünya çempionatından sonra istifa vermişdi və işsiz idi və artıq Polşa millisini çalışdıracaq və düşünürəm ki, təcrübəli bir məhçidir və bu da Polşa millisinin uğurlarına öz təsirini göstərəcək və milli də elə yaydığı federasiyada məlumatda Santuşun gəlməsindən olduqca məmnun olduğunu qeyd edir və onun təcrübəsinə və qazandıqları uğurlara da inandıqlarını xüsusi vurğuluyurlar. Polşada da hazırda nəsil dəyişmə prosesi gedir və bu mənada Santuşun işi heç də asan olmayacaq, amma təcrübəli mütəxəssisdir. Bir neçə böyük klubda işləyib, eyni zamanda Yunanistan millisini, Portuqal yığmasını çalışdırıb. Görə Polşa millisi ilə hansı nəticələri qazanacaq? Əziz dostlar, verilişimizin axarında isə əlbəttə ki, təqvimə nəzər salacaq. Görək, dünya təqvimində, eləcə də Azərbaycan idman təqvimində hansı hadisələr yer alıb izləyək. Ümumi təqvimə nəzər saldıq. Təbii ki, bir çox idman növlərindən, bir çox hadisələrdən bir daha xəbərdar olduq. Amma mənim diqqətimi cəlb edən daha çox Eusebio'nun doğum günü olmasıdır. Və bu futbolçu təbii ki, mən canlı olaraq bu futbolçunun oyunlarını izləyə bilməmişəm. Amma yaşlı nəsil qeyd edir ki, əfsanəvi futbolçu olub. Amma bizim dövrümüzdə canlı izlədiyimiz bir futbolçu var ki, bu Xavidir, könül. Və düşünürəm ki, hətta bir İngiltərəli şərhçinin oyun şərh edərkən bir sözləri yadıma düşür. Bu anları izləyin. Çünki futbol tarixində bir də belə ötürmələr olmayacaqdır. Oradan da Xavi həmin ötürmələrin sahibi idi ki, inanılmaz dərəcədə futbol oynayırdı. İniesta ilə birlikdə əla tandem təşkil edirdi və bugün onun da doğum günüdür. Və Nurlan, düzgün qeyd elədin. Xavi öz texnikası, zəkası ilə futbolda seçilən futbolçulardan biri olub və qeyd edək ki, Barcelona deyəndə də elə adı ilk yada düşən, xatırlanan futbolçulardandır. Çünki çox böyük uğurlar qazanır Barcelonanın heyətində. Düşünürəm ki, azarkeşlər onun oynadığı illəri çox yaxşı xatırlayırlar. Çünki 8 dəfə La Liqanı qazanırlar, 2 Kral Kuboku və 4 dəfə Çempionlar Liqasının qalibi olmağı bacarırlar və adını tarixə yazdıran futbolçunun o tarixi görüntülərini izləməyin zamanıdır. Xavinin görüntülərini izlədik. Nurlan, hər zaman futbolçuların bu cür məşhur futbolçuların futbollarını, görüntülərini izləyəndə sanki onların hərəkətlərinin harmoniya təşkil elədiyini düşünürəm. Sanki rəqsin mənalarını, çalarlarını özündə əks etdirir hərəkətləri. Yəni, əslində, idmanın özündə də məna baxımından həm idman var, gözəllik var, eyni zamanda o rəqsin, musiqinin də gözəlliyini hiss etmək olur. Bu gün əslində bir məsələ də dəqiqləşdirmək istəyirəm. Bu idman növüdür, yoxsa rəqs növüdür? Bunu qonaqlarımızdan soruşarıq və istərdim elə onları dəvət edək. Daha sonra müəyyən müzakirələrimiz olacaq. Eyni zamanda tələsmə. Burada hətta rəqs edəcəyik. Edəcəklər, məncə tələsmə, çünki dostlarımızı da biraz həyəcanda saxlayaq. Video çarxımız olacaq, izləsinlər, görək söhbət nədən gedir. Musiqidən, idmandan, ən əsası breakdansdan danışacaq, əziz dostlar. Qonaqları istərdim dərhal dəvət edim. Yəqin ki, siz də artıq bu idman növü ilə rəqs növü ilə... Mir Məmmədov, breakdans üzrə yığma komandanın baş məşqçisi, breakdanserlər Orxan Mirzə və Əli Zəbbar Kərimov qonaqlarınızı. Xoş gəlmişsiniz, sabahınız olsun. Xoş gördük hər birinizi. Əslində, bizim studiyada olmuşsunuz və mən xüsusilə Zəvvar bəy, sizi xatırlayıram. Artıq müəyyən müddət də keçib. Nə dəyişib breakdansla o vaxtdan bəri? Breakdansdan o vaxtdan çox bir şeylər dəyişib, yaşlılığa doğru təbii ki. İşimiz daha da irəliyib, hal-hazırda yığma komandadayıq. Bizim baş məhsi İldirimdir. Üzərimizdə çalışır, yardım edir bir çox işlərdə və təbii ki, idmançılara nə lazımdırsa hər şey bizə veriblər yəni. Və elə yığma komandadan başlayaq, İldırım bəy, yəni yığma komandanı yığmaq, tərtbik etmək, bu cür istedadlı gəncləri bir araya cəmləmək düşünürəm ki, sizin üçün o qədər də asan olmadı. Ümumiyyətlə, necə təşkil etdiniz yığmanın üzvləri, kimlərdən neçə üzvü var? Hal-hazırda böyük. 7 böyük idmançıdan ibarətdir. Təbii ki, oğlanlar, yəni 7 nəfər var tamamilə rəsmən və 2 nəfər də balaca, yəni gənclər.
kateqoriyasında idmançımız var. Və belə deyək, yığmaq sözüncü ilk başlarda, hə, ilk başlarda biraz çətin oldu. Nə mənada? Çünki çoxları, məsəl üçün, ölkədə deyildi. Məsəl üçün, Orxan ölkədə deyildi, ölkədən xaricdə yaşayırdı. Fərman var bizim komandada, o da ölkədən xaricdə yaşayırdı. Və bəzilərin də işləri falan. Komandaya ilk başda mən danışdım, Zəvvar və bir də bizdə Agil var. Agil, onların ikisi ilə. Yəni, biz üçümüz ilk başda başladıq və sonra getdikcə komandanı artırdıq. Və sağ olsun, məsəl üçün, dəstəyə görə bizim Gənclər və İdman Nazirliyində ki, bizə həqiqətən də çox böyük dəstək göstərdilər. Mariana xanım Vasilova və Fərid müəllim Qayıbov. Yəni, bizə hədsiz dərəcədə böyük dəstəklərini göstərdilər. Bir də, məsəl üçün, ilk başlarda zal problemi yaranırdı ki, zal tapma olmurdu. İlk başlarda bizə İdman Akademiyası kömək oldu, Rizvan müəllim sağ olsun, kömək edirdilər bizə. Sadəcə olaraq ora bizim üçün biraz uyğun olmurdu, çünki işimizlə əlaqədar çox uzaq idi və çatdıran bildik məşrahatlarına görə. Və Azərbaycan Gimnastika Federasiyasına dərin minnətdarlığımı bildirəm ki, bizə kömək göstərdilər. Biz indi hal-hazırda yığmamız Milli Gimnastika Arenasında məşq edir və bəli, sağ olsunlar ki, yəni hər bir şəraitdən də faydalanmağa imkan yaradırlar. Nə gözəl, əslində, hara müraciət eləmişsiniz, qarşılığında müsbət şərait yaradılıb. Bu baxımdan da düşünürəm ki, elə işiniz də sizdən də tələb olunacaq ki, yaxşı nəticələr əldə edəsiniz. Biraz istərdim Orxan bəy də yaxından tanıya, xoş gəlmişsiniz və qeyd elədilər ki, siz xaricdə yaşayırsınız. Məsələn, millidən təklif alanda milli komanda təşkil olunur breakdans üzrə. Nasibətiniz necə oldu? Birinci olaraq, əlbəttə, Azərbaycanı təmsil edə biləcəyim üçün çox sevindim və bir həftə içində də bütün işlərimi yekunlaşdırıb buraya gəldim. Və qərar verdiniz ki, ölkəyə dönmək lazımdır. Başqa işlər üçün getmişsiniz, yoxsa orada da elə breakdansla məşğul olmaq? Bizim komandada onsuda hər kəsin fərqli öz işi də var. Mən özüm developeram, yəni proqramistəm. Ona görə işim əslində biraz uzaqdan işləyirəm, yəni kompüterim olduğu üçün işim, mənim üçün sıxıntı olmadı çox. Ona görə İndi işimə davam edirəm əslində burada, amma sadəcə yaşayış yerimi dəyişdirdim, buraya qayıtdım. Yəni, breakdan sizin üçün düşünürəm ki, bir hobbi kimi olub, yəni bir hobbidir. Ən başda ilk ilim dəyəri oldu, sonra ikinci ilim dedim ki, bu mənim yaşam tərzim olmalıdır. Və ondan sonra həyatımın hər vaxtında oynadım. Bəzən sabah qalxıb oynadım, bəzən gün orta, bəzən axşam, bəzən gecə. Yəni, mənim üçün günlük 2 saat kimi deyildi bu. Bu işə mənim üçün bir yaşam tərzidir. Videolara baxmaq. Nə bilim, özümü hərəkətləri eləmək, özümü tapmaq barədə çox şey qatdı mənə. Düşünürəm ki, maraqlı bir söhbətimiz olacaq. Çünki qonaqlarımız olduqca maraqlıdır, əlbəttə mövzu da maraqlıdır. Çünki həm idmandan, həm musiqidən danışırıq, əziz dostlar. Sırada isə qısa fasiləmiz var, reklamları izləyək. Əziz dostlar, efirimiz davam edir. Maraqlı qonaqlarımız var. Breakdansdan danışırıq və breakdansın hazırda ölkəmizdə vəziyyəti necədir? İstərdim, İldirim bəylə bu məsələyə toxunaq. Yəni, dünyada maraq bəllidir, xüsusən Avropa ölkələrində, Amerikada, çünki elə tarixi Amerikadan başlayır. Ölkəmizdə isə 90-cı illərdən sonra artıq gənclər arasında populyarlaşdı. Məsələn, hazırda maraq sizi qane edirmi? Ümumiyyətlə, gənclərin meyli nə qədərdir? Ölkəmizdə tam dəqiq desək, 1990-cı ildən başlayıb, bunu ilk başladan da milli qəhrəmanımız Çingiz Mustafayev olub. Yəni, bu mədəniyyəti o gətirib. O vaxtlar təbii ki, maraq daha böyük olub. Yəni, sözün əsr mənəsində 2000-ci il, 2000-in əvvəlləri, 2010-a qədər maksimum o civarda Bakıda, Gəncədə, Dağlada, Məsəl üçün, Qaxda da var idi, yəni breakdance oynayanlar var idi. Məsəl üçün, elementar deyim, Bakının özündə hər bölgələrin, yəni hər rayonların, məsəl üçün, Nərmanov rayonunun falan, hər yerin öz komandaları var idi, breakdance komandaları və ligalar yaradılmışdı. Bunun saytı belə var idi, az b-boys, məsəl üçün, orada bütün iştirakçılar, bütün breakerlər, b-boy, onların hamısının adları falan var idi. O vaxtı maraq daha böyük idi. Və bir dönəm oldu ki, maraq itdi Azərbaycanda. Səbəbini nə də görürsünüz? Səbəbini əslində elə özümüzdə görürük. Özümüzdə görməyənin səbəbi, yəni necə? Məsəl üçün, xarici bir boylar nə inir? Onlar öz ölkələrində yarışlara qatıldı, tamam. Artıq başlayır pul yığmağa və gedir xarici ölkələrdəki yarışlara,
və cürbəcür hər həftə hansısa bir ölkədə bir yarışa gedirlər bunlar. Azərbaycanda bizim üçün biraz çətin idi bunu eləmək, çünki həm breakdance oynayıb, həm pul qazanmaq biraz çətin idi o dönəmlərdə. Ona görə də, məsəl üçün, ya breakdance oynamalısan, ya da işləyib pul qazanmalısan. Ancaq bu idi vəziyyət və onun üçün xaricə çıxamırdılar. Və getdikcə buna görə də maraq ölməyə başladı. Başqa sözlə deyək ki, həvəskar səviyyədə idi breakdance. Artıq peşəkarlaşıb və Bəli. Mənə elə gəlir ki, həm də bu breakdance-ın təbliğatı bir o qədər güclü deyil ölkəmizdə. Çünki bəlkə də çox az adam bilir ki, breakdance Avropa oyunlarının proqramına daxil edilib, Olimpiya oyunlarının proqramına daxil edilib və bunu əslində bizim yeni yetmələrimiz, gənclərimiz, uşaqlar, valideynlər bilsələr, düşünürəm ki, axın da çox olar. Təbii ki, onunla razıyam. Yəni, təbliğat çox zəifdir və biz indi bunun üzərində çalışmağa başlayırıq. Yəni, mən məsəl üçün bir proqram hazırlamışam, hansı ki, Azərbaycan bütün regionlarına biz gedib, şovlar, masterclasslar falan göstərib, hər kəs üçün, yəni açıq bir şəkildə və Xüsusilə məktəblərdən başlasaz, mələ gəlir ki, yaxşı olur. Təbii ki, məktəblərdə də, məsəl üçün, seminarlar verib, yəni bu haqda sadəcə daha çox məlumatlar vermək lazımdır. Bunu ilkin olaraq, belə deyək, breakdance-ı Azərbaycanı təbliğ eləmək üçün birinci növbədə insanların beyninə bir dənə bir düşüncə salmaq lazımdır. Bu artıq küçə rəqsi deyil, bu artıq olimpiya idman növüdür. Bəli. Bəli. Biz indi bunun üçün çalışırıq ki, yəni bu artıq heç kəsin düşündüyü kimi deyil. Mədə Zəvar bəy, bu fikri dəyişmək bəs çətin deyilmi bir peşəkar kimi? Fikri dəyişmək hal-hazırda proses nəyə doğru gedir? Mən uşaqlara dərs deyirəm və dostum Aqil də dərs deyir. Biz ötən verilişdə demişdik ki, uşaqları artıq disiplinlə yanaşmaq bu mövzuya. Əvvəl küçə tərzi kimi idi, küçədə hamı öyrənirdi bunu, amma artıq zal şəraitini keçdik və zal şəraitini keçəndən sonra artıq uşaqların tərbiyə işinə də məşğul olduq. Yəni, artıq pis vərdişlərə, nəsə nadic hərəkətlərə, bunların hamısını ləğv etməyə çalışırıq. Biz indi bunu idman növü kimi təqdim eləyək, yoxsa rəqs növü kimi? İdman növü. Artıq idman növü. Artıq idman növü. Çünki olimpiya növündə atlet yazılmışıq biz artıq, orada elə qeyd olunur. Bax, mənim maraqlıdır bir söz soruşum. Yəni, idman növü kimi artıq qəbul olunub və olimpiyada da çıxış edəcəksiniz. Məsələn, sizə bir peşəkar kimi bunu necə təqdim eləmək xoş olur? İdman növü kimi yoxsa musiqi janrı kimi növü kimi? Mən əslində sizə belə deyim, bu əzəldən elə idman növü kimi. Yəni, məsəl üçün, breakdance anlayışı heç vaxt olmayıb. Breakdance anlayışı kütlə çıxardı bu anlayışı. Bunun əzəldən adı breaking olur. Yəni, bu hər zaman breaking olub. Sadəcə, heç kəs o adı bilmirdi. Hər kəs breakdance adı bilirdi. Yəni, dans sözlü olduğu üçün hər kəs bunu rəqs kimi qəbul edir. Təbii ki, bu biraz rəqsə də uyğundur. Amma sadəcə olaraq, burada daha çox idman elementləri istifadə olunur. Sadəcə musiqi üzərindən. Məsəl üçün, bədii gimnastikaya biz rəqs növü deyəmmər ya. Gimnastika musiqi üzərindən və orada rəqs elementləri. Amma sadəcə olaraq, bu idman növüdür. Akrobatika gimnastikası, aerobika gimnastikası və bir çox gimnastika növləri, məsələn, bunlar hamısı musiqi üzərindən gedir, amma bu rəqs növü deyil, idman növüdür. Breakdance da eynən eləncəyə. Bəlkə rejissorumuz bir musiqi qoysun, həmin o idman elementlərinin bəzilərini bizə göstərəsiz. Olarmı? Əgər mümkünsə... Kim təqdim edəcək? Buyursun. Orxan dinamik hərəkətlər göstərəcək, onun tərzi odur. Mən də bazı hissəsi olan hərəkətlər ki var. Siz rəqs deyirsiniz də, əlif bazısını göstərəcəm. Təməli. Orxan, belə deyək, adına power move deyirik, güclə istifadə olunan hərəkətlər və var footwork. Yəni, aşağıda ayaqlarla olan hərəkətlər, onları da zəvvar göstərəcək. Buyurun, Orxan bəy. Buyurun, musiqi də qoşaq sizin üçün mələ gəlir ki, elə burada göstərə bilərik hərəkət. Winning like that, moving like that, hitting like that. The melody is fat. Yo, I'm on the internet.
source, the cosmic force with prodigy, dipping astrology, my intellectual power with diesel power. Change to another route. My technique, strategies, abilities, I leave course to mic, hanging like spring leaves. Do a try so fast, beyond the you and I. Lyrical tactics, vocal gymnastics, ease and pepped up. You get swept up, smacked up. Teşekkür ederiz. Bu sizde duet hareket hesab olunur, yoksa bu ferdi hareketlerin birleşmesiydi izlediğimiz? Bunlar arasında yani böyle diye herkesin breakdance'da herkesin özüne məxsus hareketleri olur. Məsəl üçün eyni hərəkəti hamı eləyə bilər, amma hamı onu fərqli edir. Yəni məsəl üçün zəbata bir kata var. Eyni hərəkətləri göstərməlidirlər yoxsa yox, belə deyil. Hərəkətləri. Məsəl üçün bazava elementlər var. Amma belə görünür. Peşkarlar bəlkə də başqa cür görür, həvəskarlar başqa. Bəli, yəni o qırağdan hə eləncə görünür. Sadəcə olaraq məsəl üçün var göstəriş üçün hərəkətlər. Məsəl üçün o artıq şəraitdən asılı olur da. Və var məsəl üçün yarışda. Yarışda heç kəs eyni hərəkətləri eləyə bilməz. Yəni hər kəs yarışda əsas qanun var, breakdance-da bir qanun var ən əsas ki, hər kəs orijinal olmalıdır. Yəni fərdi olmalıdır. Ay seçilməlidir hər kəsdən. Onun üçün də təbii ki, tamam fərqli stildə, tamam fərqli tərzdə olmalısan, tamam fərqli hərəkətlər eləməlisən. Və ildən ilə də bu hərəkətlərin mən belə başa düşürəm ki, növləri, tərzi dəyişir. Bəli. Bu daha çox musiqiyə uyğun dəyişir, yoxsa hər idmançı, hər rəqqas öz potensialına uyğun bunu inkişaf elətdirir? Hər kəs öz potensialına uyğun inkişaf elətdirir. Məsəl üçün, əvvəllər hər kəs bir əldə dönürdü, yəni təzə-təzə çıxmışdı. Amma sonra artıq cəmaat daha da bunu, yəni bir boylar bunu da daha da inkişaf elətdirir. Keçdilər dirsəyə, sonra keçdilər bura, keçdilər başa, nə bilim, belənçinə, yəni hər cür artıq dönmələr var. Çiyində, cürbəcür. Yəni, hər kəs bir çıxardır nəsə hərəkət. Öz istedadına, öz bacarığına uyğun inkişaf elətdirir. Düşünürəm ki, tarixində də bu inkişaf dövrü tarixən də keçir, Nurlan. Çünki Afroamerikalıların ilk dəfə istifadə elədiyi hərəkətlər olub, bəzən özünü müdafiə adlandırırlar bunu, bəzən rəqs növü kimi tarixinin başladığını qeyd edirlər. Amma tarixinə nəzər salsaq, əziz dostlar, 70-ci illərə təsadüf edir. İnkişaf dövrü isə əlbəttə ki, 80-ci illərdən sonra başlayır, artıq populyarlaşmağa, məşhurlaşmağa başlayır və dünyada da xeyli bu idman növü ilə məşğul olanlar var. Elə tarixinə nəzər salırıqsa, düşünürəm ki, maraqlı görüntülərimiz var, onları izləsək yerinə düşər. Əslində, bu hərəkətlər, əziz dostlar, o illərdə o ictimai nümayişi özündə əks etdirirdi. Çünki bu cür bilirəm ki, breakdance-da hərəkətlər battle-lar adlandırılır və tez-tez təşkil olunur. Və sizin öz aranızda necə? Belə görüşlər təşkil olunurmu və nəticələri necə olur? Əslində, olur. Təbii ki, əvvəllər daha tez-tez olurdu. Sadəcə olaraq, indi daha çox yük düşüb hər kəsin üstündəki yarışlara hazırlaşmaq lazımdır. Çünki bizə qabaqda 2024 Fransada, Parijdə olimpiya oyunları gözləyir. Onun üçün də səhər, axşam məşqlərdə olurlar. Yəni, hər gün, məsəl üçün. Bizdə ayın 18-i biz uçuruq Yaponiyaya, səfərimiz olacaq və orada dünya seriyası. Ki, o da olimpiya lisensiyalı yarışdır. Ümid edirik ki, o yarışdan da yaxşı dönərik. Yəni, bu artıq bizim ikinci yarışımız olacaq. Bundan öncəki bizdə oktyabr ayında olmuşdu. Koreyanın Seul şəhərində dünya çempionatı olmuşdu. Pis bir nəticə olmadı sözün əsl mənasında. Yəni, çünki ilk dəfə olaraq Azərbaycan belə bir yarışda iştirak edirdi və ilk dəfə üçün mən düşünürəm ki, yəni, çox yaxşı bir nəticələr biz əldə elədik. Hansı nəticədən söhbət gelir? Belə deyim, breakdance-da, məsəl üçün, dünya çempionatında 360 nəfərdən top 128 seçilir battle-lara qoşulur. Artıq o videoda göründüyü kimi, yəni duellərə qoşulur. O duellərə də 128 nəfərin içinə düşə bilmədik, düzdür. Amma 128-ə çox yaxın bir yerdə gəlib yerləşdik, gəlib çıxdıq. Və düşünürəm ki, ilk dəfə üçün bu həqiqətən də çox yaxşı bir nəticədir. Çünki dünya arenasında olmaq və orada bizim hər zaman videolardan izlədiyimiz bir boylara
gəlib artıq onunla eyni səhnəni bölüşmək, eyni belə deyək, sayferdə olmaq o artıq özü böyük bir uğuruydu və düşünürəm ki, yəni burada nəticə qazanmaq önəmli deyildi. İlk dəfə olduğu kimi olduğu üçün siz əslində təcrübə qazanmalıydınız. İdmançılarımız hansı təcrübəyə qazanıb, biz bir qədər sonra biləcəyik. Qısa bir fasiləmiz var, qayıdacağıq. Əziz dostlar, qısa fasilədən sonra studiyada qonaqlarımız davam edir. Söhbətimiz davam edir qonaqlarımızla və Orxan bəy Brengdastan danışırıq və onun inkişafına nəzər salırıq. Siz də xaricdə yaşayırsınız və düşünürəm ki, bu baxımdan o təcrübələrinizi bölüşməlisiniz. Ümumiyyətlə, yaşadığımız ölkədə, Türkiyədə səhv edəmirəm, fəaliyyət göstərirsiniz. Brengdansa münasibət necədir və ölkəmizlə necə müqayisə edərdiniz? Brengdansa münasibət Türkiyədə əlbəttə keçməyən, orada 85-dən başladı. Meşhur takımlarla, takım 34 ilə başladı. İndi hal-hazırda çox güclü səviyyələrə gəlirlər. Əlbəttə, dünyada olduğu kimi biraz pandemi səviyyəsindən dolayı həm bizdə, həm orada da düşüşlər yaşandı. Amma hani, güc barədə dünya səviyyəsini yavaş-yavaş tuturlar onlardan. Mən özüm də orada bərabər, öz takımım da oradadır. Yani onlarla bərabər məşq eləyəndə hani, meşhur bir boylarla çox vaxt biz battle eləmişik. Yani, məsələn, dünya səviyyəsi deyəndə, məsələn, hər üç qonağımızda onu qeyd elədin, nəyi nəzərdə tutursunuz? Yəni, hansı etapları keçməlidir ki, bir direktan ki? Əslində, bunu müqayisə eləmək üçün mənə elə gəlir ki, könül, ən rahat yolu o son kariyada keçirilən yarışı müqayisə etməkdir ki, nə çatışmadı, məsələn, bizdə ki, daha yaxşı nəticələr göstərir? Çatışmayan cəhətləri ən birinci vacib özvə güvən olmalıdır o səhnəyə çıxanda və o dairədə olanda. Birinci ən vacib odur. Yəni, bu gec-gec ki, yarışlarda olanda insan bundan, necə deyim, yadırğıyırdı o səhnədən, təcrübəsizliyi, yəni kontrol bilmirsən necə etməlisən. Zal şəraitindən başqa, səhnə tamam başqa cürdə təbii ki, orada səndə böyük məsuliyyət olur. Və təbii ki, biz ora getdik, biz o insanları YouTube-da baxıb, məsəl üçün onlardan həzz almışıq, məşq eləmişik, hərəkət öyrənmişik, artıq onlarla biz döyüşürük, bir sözlə, battle edirik. Və bizim təcrübəmiz ondan irəli gəldi ki, götürdüyü nə götürdüyü onlardan. Birinci sərbəstliyi lazımdır və hər bir hərəkətində dəqiqliyi lazımdır. Yəni biz... Və intensiv məşqlər təbii ki. Təbii ki. Əslində, Azərbaycanda breakdansın ənənəsi var. Uzun illərdir ki, breakdans Azərbaycanda var. Sadəcə olaraq, müəyyən qədər həvəskarcasına yanaşanlar və demək olar ki, vaxtının çox hissəsini bu idman növünü artıq deyə sərf etməyənlər olub. Amma düşünən, bundan sonra tam peşəkar səviyyədə daha yaxşı nəticələr qazanmaq mümkündür. Səhv etmirəmsə, rejissorumuz deyir, daha bir görüntümüz olacaq breakdansla bağlı. Əgər mümkünsə, onu da izləyək, sonra söhbətə davam edək. Düşünürəm ki, müəyyən musiqi növlərinin formalaşmasında da bu cür kliplərin rolu böyüyüdü. Hip-hop mədəniyyətini əslində təbliğ edirdi bu klipdəki görüntülər, musiqi. Düşünürəm ki, elə kliplərə baxıb, musiqilərdən həvəslənib sizə müraciət edənlər də çox olur. Çünki məhçi kimi də, müəllim kimi də fəaliyyət göstərirsiniz. İstərdim elə edirəm, mən biraz milli komandanın tərkibindən danışaq. Daha çox kimlər müraciət eləyir? Ümumiyyətlə, məktəblərdən maraq necədir? Çünki ötən illərə nəzər salanda biz məktəblərdə uşaqlar arasında breakdansın olduqca populyar olduğunu görürük. İndi necədir? Ümumiyyətlə, o populyarlığını qoruyur mu? Sözüncü, hə, bir 2 il, 3 il bundan qabaq, pandemiyadan qabaq ki zamana baxsaq, məktəblər, məktəb uşaqları, yəni daha çox 5-ci sinif, 4-cü sinif, 3-cü sinif, o uşaqlar daha çox maraq göstərirdi. Amma düşünürəm ki, indi hal-hazırda o qədər də deyil. İndi hal-hazırda o qədər deyil, çünki çoxsu bunu boş bir idman növü kimi düşünür. Yəni, amma biz istəyərik ki, məsəl üçün, buna da artıq baxsınlar ki, yəni, potensial görmürlər, gələcək görmürlər. Güləşçi olasan, ki, girib olimpiya çempionu olasan və yaxud da cüdayist olasan, bir məqsədi olan bir valideynlərdirsin. Yəni, biz istəyirik ki, bunu o dərəcədə inkişaf elətdirək ki, buna da bir güləş növü kimi və yaxud da cüdaya necə baxırlarsa, gəl o zaman bir məsələyə toxunaq. Bugün mən belə başa düşdüm ki, Azərbaycan çempionatını keçirmək üçün elə bir imkan yoxdur. Daha doğrusu, o qədər breakdansçı yoxdur. Elədirmi? O zaman milli komandanın heyəti necə müəyyənləşir? Niyə məsələn bu iki idmançı milli komandanın adı başqası yox? Seçim necə aparılır? Tək, yox, belə deyək, 7 nəfər kimlər ki var idi, yəni kimləri ki hələ də məşğul idi, hələ də məşğul idi və aktiv məşğul idi. Yəni, onları biz dəvət elədik, onları çağırdıq. Çünki ilkin olaraq kimlərdən başlamaq lazımdır? Bu prosesi tək başına aparanlardan. Yəni, kimlər ki, bunu artıq çiyinlərində daşıyırdı. Məsəl üçün, Zəvvardı, Aqildi falan. Çoxları breakdansı buraxmışdı, amma bunlar davam elətdirirdi, az olsalardı.
Yəni təcrübəyə üstünlük verdi. Təcrübəyə üstünlük verdi. Təbii ki, məsəl üçün 15 ildir məşğuldur, 20 ildir məşğuldur. Yəni bizim komandada beləncinə breakdance oynayanlar var. B-boy deyək daha çox. Və daha çox təcrübəyə baxdıq və daha çox onun məsuliyyətinə baxdıq. Yəni ki, məsuliyyətli yanaşacaqmı? Təbii ki, ilk başlarda biraz problemlər olur, çünki asan deyil. Küçədən bunu gətirib disiplinaya oturdurmaq, yəni bunu artıq idman növü kimi təbliğ eləmək. Onun üçün ilk başlarda biraz disiplinlə falan problemlər yaşanırdı, amma getdikcə bu da düzəldi, yəni bu xırda bir detallardır. Əsas məsələ birinci, yarışlara gedənə kimi. Yarışlara get, gəl olandan sonra artıq hər kəs öz içində o ciddiyyəti başa düşür və nəyəsə nail olmaq istəyir. Zəfər bəbi, siz də uşaqlarla işləyirsiniz. Yəni, daha bəli, çox bəli. Gələnlər, məsələn, həvəs üçün, öyrənmək üçün gəlirlər, yoxsa davam elətdirmək istəyənlər də çıxır arasına? Fərqli yanaşmalar düzdür var. Kimisi gəlir əyləncə üçün, kimisi gəlir sağlamlıq cəhətindən və bəzi valideynlərin sualı olur ki, yəni bu axıra kimi haradır bu? Yəni sonu nədir? Və bu sualı mən öcə artıq buna imkan vermirəm. Öcə artıq ki, olimpiya mövzusu çıxandan sonra ilk növbədə kim yazılırsa bu fikri ifadə edirəm ki, yəni ki, olimpiya mövzusundadır bu. Yəni, belə bir ki, elə bir leveldədir ki, hal-hazırda İldırımı da təqdim edirəm ki, belə bir yığma komandamızın baş məşqçisi var, arenada məşq edirik və kim özü mükəmməl göstərsə, az yaşlı yığmaya götürəcək və onları da təbii ki, səyahətə götürəcək ölkələrə. Yəni, bununla həvəsləndiririk. Yəni, məqsəd var. Məqsəd var. Orxan bəy, bəs olimpiyadada iştirakı, ümumiyyətlə, bunun reallığını necə görürsünüz? Yəni, komanda olaraq, milli heyət olaraq bu lisenziyanı qazana biləcəksinizmi? Mümkün görürəm, çünki yəni, hər nə qədər birinci yarışda təcrübə yığmaq üçün getmiş olsaq da, orada çox öyrəndi. Yəni, hər bir boyla danışdı, networkümüzü genişlətdi, dəvətlər aldı başqa ölkələr oradakı bir boylardan da. Yəni, bizim levelimiz bu arada, yəni başqa, bu olimpiyadan və bu yarışlardan başqa yarışlarda çox iştirak eləmişik. Sadəcə bu pandemiyada yarış olmadı əlbəttə ki, bütün dünyada. Bizdə biraz təcrübə ona görə azaldı. Və Azərbaycan içində biz öz məşqlərimizi mümkün mərtəbə, yəni hardasa həftədə 7 gün edirik, yəni dincəlməsiz. Amma yəqin ki, məşq bəs etmir, sizə çoxlu yarışlar lazımdır. Əlbəttə, əlbəttə. Yarışlar və o bölümün içində olmaq lazımdır. O yarış səviyyəsinin içində olmaq lazım. Biz öz, məsələn, hərəkətlərimiz olsun, vibimiz olsun, tərzimiz olsun. Azərbaycan öz tərzi də var. Yəni, break tərzi də var, yəni, pravat deyil bir yerdən. Hər kəsin öz hərəkəti, öz orijinal elədiyi şeylər var. Sadəcə dediyim kimi, daha çox network və daha çox yarışa getmək lazımdır xaricdə ki, o vibe-ı tuta bilək. Məsələn, xaricdə yarışlarda ən çox, məsələn, qeyd elədiniz ki, bizim özümüzün, yəni milli tərzimiz də var. Məsələn, bu tərz baxımından nələrə fikir verirlər? Yəni, hansı tərzi nümayiş etdirməlisən ki, uğur əldə edə biləsən? Hər yarışın bir də baxdığı başqa bir bölüm var. Bu bizim üçün birinci bir yarış idi ki, hani, ölkələr arası olimpiyat səviyyəsində. Yəni, olimpiyat tamamən başqa normlara baxır. Hani, məsələn, qatıldığım mənim Türkiyə çempionluğum da var. Ondan başqa Belçikada bir çempionluğum var. Bu yarışlarda məsələn style-a daha çox baxılan yarışlar olur. Bəziləri daha dinamik, yəni dinamiyin çox olduğu yarışlara baxılan olur. Amma əsas odur ki, o düzgün vibe-ı verə bilək. Hani biz indi bu olimpiya təzə gələndə, indi bu yarışa gələndə Koreyadakı hani sudyaların nəyə görə seçdiyini tam olaraq hələ bilmirdik. Amma indi aldığımız təcrübələr, baxdığımız yarışlara görə İndi bu Yaponiyadakində daha böyük uğur əldə edəcəyimizə inanıram. Biz də sizə inanırıq, uğurlar arzu edirik, təşəkkürümüzü bildiririk bugün. Ətraflı məlumatlar əldə etdik sizdən və ümid edirik ki, yaxşı nəticələr də qazanıb, yenidən studiyamızda sizi salamlayacağıq. Əziz dostlar, hazırda isə reklamlar olacaq, daha sonra xəbərləri izləyəcəksiniz, yenə studiyamıza qayıdacağıq. Hazırda bizi izləyən dostlarımızın sabah xeyir günü uğurlu başlasın. Futbol xəbərləri ilə zəngin idman xəbəri izlədik. Nurlan, düşünürəm ki, elə növbəti xəbərimiz də elə futbolla bağlı olsa, əslində dünyanın ən maraqlı ki, futbol klubu ilə bağlı olsa, dostlarımızın da diqqətini çəkəcək. Əziz dostlar, söhbət Real Madrid və Barcelona futbol klublarından gedir. Çünki artıq onların ticarət nişanı, yəni birgə ticarət nişanları qeydə alınıb. Əlbəttə ki, bu səbəbsiz deyil. Çünki hər iki klub arasında illərə dayanan bir mübarizə var ki, bu dünyada El Clasico kimi məşhurdur və onların aralarında olan qarşılaşma görüşlər də çox möhtəşəm keçir, eyni zamanda həyəcanla da izlənilir. Elə bu baxımdan da onların birgə ticarət nişanı qeydiyyata alınıb. Nə deyək, uğurlu olsun həm futbol klublarına, eyni zamanda azarkeşlərə də.
Bəli, indiyə qədər onlar İspaniya çempionatında 185 oyun keçiriblər və bunların 77-sində Real, 73-sündə Barcelona qalib gəlib. Yəni, qələbələrin sayı arasında fərq o qədər də böyük deyil və cəmi 35 oyunda heç-heçə qeyd alınıb. Bu isə oyunların nə qədər mübariz şəraitdə keçdiyini göstərir. Mən daha bir xəbər də, daha bir məlumat da paylaşmaq istərdim, amma rejissorlarımız bildirir ki, artıq sahib əməkdaşımız bizi orada gözləyir və əgər eşidirsə salamlayaq onu. Salam dostlar, hər vaxtınız xeyir olsun. Ekran qarşısında bizi izləyən izləyicilər də salamlayırıq. Həftənin sonuncu məşq günündə yenidən fitness labdayıq və bugün artıq bizim son məşqimizdir. Son məşqimiz nədir? Sual yaranarsa, bu bizim əsasən qurşaqdan yuxarı, yəni üst bədənimizi əhatə edən hərəkətlər olacaq. Bizi kim təlimatlandıracaq? Təbii ki, həftə ərzində bizimlə olan Salatın xanım. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Biz yenidən və sonuncu dəfə bu həftəli yenidən fitness labdayıq və İdmanın sonu yoxdur, lakin çəkilişimizin sonu ola bilər. Təbii ki, bugün də maksimumda çalışacaq, vaxtımız qısıtlı olsa da maksimum hərəkət sayını göstərək. Çünki üst hissəmiz aşağıdan daha çox çeşidlidir. Yəni, bəylər daha çox bilir bunu. Xanımlar üçün bir gün kifayət edir üst gün olaraq. Bəylər daha çox iki gün istifadə edirlər, hətta bəzən üç gün. Yəni, bölüm olaraq xanımlar həftədə üç dəfə məşq edirsə, iki dəfə aşağı, bir dəfə yuxarı işləyirlər. Bəylər iki dəfə yuxarı, bir dəfə aşağı işləyirlər. Bəylərdə daha çox az. Əsasən, iki-iki qruplaşdırılır. Yəni, böyük əzələ qrupu ilə kiçik əzələ qrupu. Və tərs olmalıdır, ona diqqət edin. Arxa əzələ qrupunu, yəni kürək işləyirsə, onun uyğun biceps işləsəniz daha məntiqlidir. Çünki turnik falan eləyəndə onsuz da bicepsiniz işləyir. Sinə və ön əzələni işləyirsə, onun üçün triceps əzələsini qoşa bilərsiniz. Mən çiyini oğlanlarda adətən aşağı bir nahiyyənin əlavə edərək işlənməsi tərəfdarıyam, amma hər kəs bir cür işləyir, ona bir şey deyə bilmərəm. Yəni, çiyini sinə və kürək gününə salmamaq. Amma xanımlarda belə deyil, xanımlar sizi təbrik edirəm, bilirəm çox xanım üst məşqləri sevmir, hətta çox naz eləyirlər. Onun üçün biz kompleks alanda və ən çox üstələdiyimiz yer həmən insanda üstün gördüyüm yerdir. Yəni, haransa daha üstün işləməyi düşünürəmsə, ona diqqət yönəldib, digər hissələr isə əlavə olaraq. Bu səbəbdən xanıma biz qərar verdik ki, kürək məşqinə daha üstünlüyü verək və başlayırıq ilk hərəkətimizdən. Öncəliklə bildirim, bütün hərəkətləri 3 yanaşma, 12-15 dəfə arıqdır deyə xanım edə bilirik. Əgər çəkiniz arıqdırıqsa, eyni hərəkətləri 4 yanaşma 15 və ya 20 dəfə etsəniz çox gözəl olur. Prosesdə çəkini artıma doğru gedə bilərsiniz, amma bacarırsınızsa. Bacarmırsınızsa, sayını artıma doğru gedə bilərsiniz ki, arıqda olan çəkini maksimum rahatlıq edəsiniz. Başlayalım o zaman. Zəhmət olunca xanımınızı. Gördüyümüz avadanlıq kürək əzələsi üçündür. Fiks. Əyaqları orada keçirmə yeriniz var. Hər trenaj orada fərqlidir, adətən bu formadadır. Xanım qalxmasın deyə, normalda özünüz qalxıb, götürüb sonra oturursunuz. Mən ona kömək eləyəcəm, götürsünüz. Amma məşqçimiz varsa, hər zaman daha öndəyib. Bırak. Götürdüyümüz trenajoru, zəhmət olmasa, trenajoru götürərkən əlinizdə dəmir tutduğunuzu unutmayın. Xanımlara da bu. Çünki trenajoru belə tuturlar. Belə trenajor tuturlar. Normal dəmir tutursunuz. Tamam. Dəmiri tutduq. Və zəhmət olmasa dirsəkləri bir-bir qatlamağa başla. Yanlara doğru. Bir az sürətli. Tam. Bura. Tam bura. Sal. Sal. Hər hansı bir çəki biz istifadə eləmirik. Çünki gördüyünüz kimi bu xanıma bu çəki belə çətin gəlir. Təbii olaraq, vərdişlə, yəni zamanla mənim seri hərəkəti və çəkilərimizi artırırıq işlədiyimiz zaman. Qaldır. İyi bir dənə də, son. Bu, kürək əzələrimizə daha çox işləyir. Gördüyünüz kimi, arxa, lapatqalar dediyimiz kürək əzələr. Hansı ki, kürək sümüklərimizin ətrafı yerləşir. Bu səbəbdən buraxarkən tam buraxırıq, gördüyünüz kimi.
Lapatkanı Azərbaycanda bilmirəm, amma lapatka loru dildə dediyimiz həmin o sümük kürək sümükləridir. Və tam aşağıya doğru çiyinlərimiz daxil aşağı salmalıyıq. Bax, buna görə də görürsüz bu avadanlıq, bəli, avadanlıqlarla hər zaman peşəkar məşqçilərini. Bu yer göstəricidir ki, xanımlar nə qədər zərif, nə qədər incədilər və nə qədər kiçik çəkilərlə kifayətlənir. Aparatlarla, belə deyədik, kobud şəkildə davranmağı bacarmırlar, istəsələr də belə. Gidək. Kürəkdən davam edirik deyə, artıq bel və kürəyin birləşməsini işləyirik. İ, trenajora otururuq, ayaqları qoyuruq, götür. Götürüldükdən sonra bir az arxaya dartın. Burada artıq kifayət bir çəkimiz var, gördüyünüz kimi, onu istifadə edə bilirik. Bu hərəkət edərkən zəhmət olmasa, tələsmə, qollarını tam bıraq. Bıraxarkən çiyinlərinizdə bıraxırsınız ki, lapatqalar yenə dartınır, gördüyünüz kimi. Və öncəliklə, lapatqa və çiyini dartırıq. Kürək sümüklərimiz belə deyərdik ki, müəyyən dərəcədə bir-birinə yaxınlaşır, sıxılma, təzyiqlə. Tam sıxılma. Çəkdiyiniz alətə tərs olaraq tam ona doğru gəlmək lazımdır. Onunla birlikdə gedirik, amma qarşı durarkən, özümüzə çəkərkən ona qarşı dururuq. Belə deyək ki, əllərimiz arxaya gəldiyi qədər bizim gövdəmiz də müəyyən dərəcədə qabağa getməlidir ki, kürək əzərlər sıxılır. Biraz riski, yəni sürətlə gətirə bilərik, amma yavaş bıraxmalıyıq. Tamam, bir dənə də. Çək, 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 çək. İyi, yavaş yavaş bıraq. Super, yavaş yavaş bıraq. Mən xanımın gəl. Xanımı biraz taktil insana toxunmağı... Əslində elə olmalıdır müəyyən bir nöqtədə. Çünki məşqçi belə deyərdik ki, həmin əzələni hiss eləməlidir tələbəsindəki doğru işləyir, yoxsa yox. Atlıqda. Bu hipertenziya, yəni tam bel, bellə çanağın birləşməsini və digər olaraq ən önəmli olan, mənim üçün ən önəmli olan bütün hərəkətlərdə bizi qoruyan bel əzələmizdir. Buna çox diqqət yönəldin. Çalışın bu hərəkəti edərkən hər məşqdə edə bilərsiniz, çox tez bərpa olur. Pres əzələsi kimidir, presdə hər gün eləyə bilərsiniz, beli də. Çox tez bərpa olan hərəkətlərdir. Mən ümid var, belə... Dümdüz qoyuruq, gördüyünüz kimi. Trenajorda, yəni hər versiyası fərqlidir trenajorunu, burada dümdüz qoyuruq. Dirsəklər çənənin altında və ya çiyinlərimizin üzərində fərq yox. Tam enirik belimizi əymədən və qalxırıq. Bunu enərkən fikir verin ki, buravız düz qalsın, onurğa dümdüz olmalıdır və qaldırırıq. Məncə kifayətdir, tamam. Və çox gözəl elədik. Mənə elə gəlir ki, baxan izləyicilərimizdən müəyyən bir hissəsi olacaq ki, o sual onunla yaranacaq. Yəni, bu bel incəldirmir bu hərəkət yoxsa? Xeyr, xeyr. Bunun belini incətməklə hər hansı bir aidiyyatı yoxdur. Bel incətmək istəyirsinizsə, daha çox öz çəkinizlə olan yerdə planka, yan, ön planka, düz planka və belə deyim, rəstiyaşqı hərəkətləri sayacaq, yəni dartınma hərəkətləri. Yəni, presin özünü belə edərkən bu incəltmir. Pres əzələsini inkişaf elətdirirsə, digər əzələ inkişaf eləyəndə böyüyürsə, bu da inkişaf eləyəndə böyüyür. Ona görə pres işləyərkən ağırlıq istifadə eləmin, öz çəkinizlə eləməyə çalışın ki, maksimum böyüməsin, yığılsın və yığıldıqca da təbii ki, obşkar setiniz incələcək. Və ən əsas hər şeyin öncəsində pəhrizimizə xüsusi diqqət yetirməli, daha sonra məşq hərəkətləri, yoxsa heç bir fayda. Mən onu hərəkət edərkən istəyirəm danışım, mən xanıma göstərim, zəhmət olunsa xanım olduğuna görə mən bir dənə sadəcə çiyin, sinə və qol əzələsi üçün vermək istəyirəm. Blinçik adlandırıram, çox sevirəm blinçik deməyi, bəlkə yeməyi də. Dümdüz zəhmət olunsa mənə doğru qaldır, sağ ol. Dirsəkləri qatla, sürətsiz. Burada iki hərəkətin birləşməsi qaldı. Üç dənə eləyəsən. İyi qalın. Üç hərəkətin birləşməsi ön çiyin, sinə və qolun qabağa. Bu xanım üçün kifayət edir. Digər bir dərsdə də bəzən bu dərslərin sonunda mən yerdə hərəkətlər verəndə qol arxası hərəkətlər daxil edirəm. Kifayət edir xanım. Aydındır. Bizim vaxtımız hər zaman... Bəli, mən onu istərdim edə sizdən soruşum ki, həftə ərzində biz bu hərəkətləri göstərdik, müəyyən qədər təlimatlandılar. Bu görünməyən hissə, pərdənin arxasında olan hissə. Bax, siz qısa da olsa fikirlərinizi çatdırmaq istəyirdim ki, istəyəsiniz.
pəhrizdə nələrə fikir verməlidir, nələri yeməlidirlər, ələxüsusda nələri yeməməlidirlər daha doğrusu? Öncəliklə formamıza diqqət edin. Tez kökələnmisiniz, gec kökələn insansınızmı? Diyeta sözünün açıqlaması qrafik deməkdir, cədvəl. Yəni diyeta dedikdə arıqlamaq üçün olmur sadəcə. Arıqlamaq, normada qalmaq və ya kökəlmək üçün olur. Yəni bu bir cədvəldir. Və fast food-u onsuz da çıxarmalısınız. İstəyirsiniz arıq olun, istəyirsiniz kök olun. Fast food əzələ inkişafına faydasız bir şeydir. Yəni bundan hər hansı biri bizə fayda yoxdur. Biz treneriq, biz gəlirsiniz yanımıza. O əzələnin arıqlamağında, kökəlməyində bizə heç bir faydası yoxdur. Şəkərin faydası yoxdur, fast food-un faydası yoxdur bizim üçün. Bir də ki, nə deyim, yəni çərəzlər var ya, hər hansı bir çərəz, belə şeylər, şirniyyat, un məmulatı. Bunların bizim üçün faydası yoxdur. Faydası bizə yoxdursa, siz gəlirsiniz bizim yanımıza ki, biz nə isə yarada. Demək ki, sizdə hər hansı bir şey o formada alına bilməz. Bu səbəbdən sağlam ərzaqları gün ərzindəki olan aktivliyinizə baxın. Çox aktivsinizsə, təbii ki, porsiyonu artırıb yiyə bilərsiniz. Az aktivsinizsə, sağlam ərzaqları az porsiyalarla yeyirsiniz. Maksimum hərəkətdə olursunuz. No, figura istəyirsinizsə, figuranın 70% həqiqətən qidalandığınız qida 30% yəni məşqdir. Lakin sağlam bir həyat istəyirsinizsə, yediyiniz qədər də məşq eləyin, sağlam olasınız. Bəli, bu mövzu elə bir mövzudur ki, inandırım sizi, yəni danışsaq, bəlkə də nə qədər veriliş alınar, saatlər. Yəni, maksimum sürətlə bir-birinin içinə keçirdərək sözləri. Yenə də təşəkkür edirik, faydalandıq. Ümid varam izləyicilərə də yararlı oldu, hansı ki, həftə ərzində biz bütünlüklə ən xüsusda qadınlara aid olan həmin məşqləri izlədik. Sizə təşəkkür edirəm və karyeranızda uğurlar arzu edirəm. Eləcə də tələbənizə də hörmətli izləyicilər. Həftənin artıq sonuna gəldik, son məşq günündə bitirdik. Lakin bizim növbəti həftədə müxtəlif idman növləri var ki, hansı ki, onların faydaları sizə dəyəcək izlədikcə. İzləmək unutmayın bizi. Hələliksə sağ olun, sağlam qalın. Çox sağ ol, sahib, təşəkkürümüzü bildiririk və düşünürəm ki, maraqlı məlumatlar təqdim etdi. Xüsusən o sonda pəhriz məsələsinə toxundu. Nurlan, əslində xanımların odur və xanımların da ən çox eşitdiyi sözdür. Pəhrizə əməl etmək lazımdır, qidalanmaya əməl etmək lazımdır. Amma ən çox eşitdirik, çox az da əməl edirik. Bu da başqa bir mövzudur. Əslində, Azərbaycan mətbəxi o qədər zəngindir ki, belə bir vəziyyətdə pəhriz saxlamadır çətin olur. Amma fikir vermək lazımdır. Həm idmanla məşğul olmaq, həm qidaya, həm ümumiyyətlə yuxu rejiminə də diqqət etdirmək lazımdır. Düşünürəm ki, sabah da biz bu mövzunu davam etdirə biləcəyik. Bugünlə isə artıq verilişimiz sona çatır. Elə sabah yenidən görüşmək ümidi ilə deyirəm. Sağ olun.